Bak şerefsiz Ermeniler 30 yıl bizim esirleri bak bunun içinde saklayıp. Kış demeyip, yay demeyip, payız demeyip, soyuq demeyip. Ermənilərin azərbaycanlı əsirləri 30 ilə yaxın saxladıqları yerin görüntüləri yayılıb. Videonun Kəlbəcər rayonunun Yanışaq kəndində lent alındığı deyilir. Düşmən bunkerin içərisində azərbaycanlı əsirləri müxtəlif mövsümlərdə şəraitsiz formada saxlayıb. Bunkerin içərisindən tapılan yemək qablarına baxanda azərbaycanlı əsirlərin necə dəhşətli formada qaldıqlarını təsəvvür etmək mümkündür. Ehtimal edilir ki, əsirləri canlı qüvvə kimi işlədib, gecələr bu bunkerlərə yığıblar. İki tane böyle büyük bunkerin içinde saklayıblar. Görün bunun içinde 30 yıl bizim əsirlərimiz ne zulüm çekip. Fikir verin. Allah yerini yıxsın ermenin. Çöldən bohqay keliyib əsirlərimizi burada saklayıbmışlar. Bak bu şəraitdə görün Mirovun düğündə. Yanışaq kəndində, qışda buranın havası, şaxtası nətər olur. Bunun içində ermənilər bizim əsirlərimizi, kirovları burada saxlayırmışlar. O da yatacaqları dəmirdən, vaqon aşıb sonradan. Alt üst, şkonka düzeltmişmişler, şərəfsiz köpüyü uşağı. Bizim əsirlərin saxlandığı komp. Bu, baxın görün nə dəhşətli bir şeydi. Bu da ikinci vaqon. Bax bu şəraitdə saxlayırmışlar. Beləsi necə şəraitdə əsirlərimizi saxlayırmışlar. Belə. Nə oldu Paşinyan? Paşinyan Allah evini yıxsın. Paşinyan yox, ey Sarkisyanın. Keçəryanın. Məsirlərin saxlanılan yerləri. Yemək qabı da bax. Yerə qablar da. Burada nəyəsə saxlayıb, nəyəsə işlədirmişlər. Gecələrdə bura yığılmışlar.